7-ci robot olimpiadasının bağlanış mərasimi keçirilib. 160 komandanın iştirakı ilə 3 gün davam edən yarışda məktəblər 3 yaş kateqoriyasında mübarizə aparıblar. Mükafatlandırma mərasimində çıxış edənlər olimpiadanın gənclərin texnoloji biliklərinin inkişafı üçün böyük imkanlar yaratdığını deyiblər. Qaliblər bu ilin noyabrında Türkiyədə təşkil olunacaq Dünya Robot Olimpiadasında Azərbaycanı təmsil edəcəklər. Onda deyək ki, Azərbaycan 2017-ci ildən Dünya Robot Olimpiadasının həqiqi üzvüdür.